Yatırma yatır əmələtəliyini axın yetibarisi işimizdə qoymuşuq. Yatırma ayıqı göstərməsilə monitor göstərməsilə bu yatırıq maliyyəsidir. Bölümdəkini. Böyük bir yatırıq 300 dərəcəli ilk işimizi qoymuşuq. Daha bir dənə kiş qoyacaq. Sonra burada mədə dilinə aplikasiya əmələti icra edəcək. Yatırımız var. Bu da böyük bir yatırıqdır. Görürsünüz. Burada mədənin bir hissəsi döş qafasına daxil olur. Reflüksdən əziyyət çəkən pasiyentimizdir. Növbəti antirefluks əməliyyatıdır. Diafragmal ayaqçıqlar ayrılmış qaldı. Bax, gördüyünüz kimi ekran göstərdim sənə. Burada bir böyük bir dəlik var. Bu dəlik olmamalıdır. Biz indi buranı belə tikəcəyik. Bu dəliyi tam qapadacaq. Və finisiyon duplikasiya əməliyyatı icra edəcəyik. Onunla da xəstənin artıq refluks şikayətləri tamam bitəcək. Və artıq pəhriz gözləməyə, daimi antasit dərmanlar içməyə ehtiyac qalmayacaq.